Prezident İlham Əliyevin imzaladığı növbəti sərəncamla Leyla Yaşarqız Abdullayeva ölkəmizin Fransadakı fövqəladə və səlahiyyətli səfiri təyin edilib. Azərbaycan Xarici İşlər Nazirliyində çalışdığı müddətdə daim mətbuatla sıx təmasda olub, operativ şəkildə sorularımızı cavablandıran Leyla Abdullayevanı bundan sonra fərqli posta görəcəyik. Azərbaycanın xarici siyasətinə dair məlumatların mediada düzgün şəkildə yayımlanmasını təmin edən bu xanım artıq proseslərdə daha yaxından iştirak edəcək. Əlbəttə, Fransa-Azərbaycan münasibətlərində müşahidə olunan gərginlik fonunda Azərbaycanın bu ölkəyə yeni səfir təyin etməsi heç də təsadüfi deyil. Bu təyinat ilk növbədə münasibətlərimizin bərpası baxımından əhəmiyyətlidir. Nəzərə alsaq ki, Vətən müharibəsi dövründə və sülh müqaviləsinin imzalanması prosesinə hazırlığın getdiyi bir məqamda Fransa Azərbaycana qərəzli münasibət sərgiləyir. O zaman deyə bilərik ki, ölkəmizin buradakı yeni səfirin üzərinə böyük məsuliyyət düşür. Ermənistan-Azərbaycan arasında münaqişə bitsə də, Fransanın qərəzi nədənsə bitmir. İstisna deyil ki, ölkəmizə nümayişkaranə şəkildə edilən ittihamlar, qarşıdakı prezident seçkilərində Fransadakı erməni lobbisinin dəstəyini qazanmaq məqsədi ilə həyata keçirilir. Digər tərəfdən, son bir ayda iki dəfə Azərbaycanın Fransadakı səfirliyinə, bir dəfə isə mədəniyyət mərkəzinə qarşı bu ölkədəki radikal erməni qrupları tərəfindən törədilən hücumlar bu ölkədə anti-Azərbaycan qüvvələrinin fəallığından xəbər verir. Parisin hadisələrin qarşısını almaması isə dolayı yolu ermənipərəst mövqe tutduğunu göstərir. İstənilən halda bu və ya digər təzyiq və təhdidlərə baxmayaraq, inanırıq ki, Azərbaycanın Fransadakı səfirliyinə yeni təyinat ölkələrimiz arasında əlaqələrin bərpasına öz töhfəsini verəcək. Qeyd edək ki, Leyla Abdullayeva Azərbaycan Xarici İşlər Nazirliyinin Mətbuat Xidməti İdarəsinin rəisi postunda çalışıb.